Rusiya Təhlükəsizlik Şurası Qarabağdakı vəziyyəti müzakirə edib. Bu barədə Peskovun növbəti açıqlamasında bildirilib. O, iclasda üçtərəfli razılaşmanın bütün bəndlərinin icrasının vacibliyini vurğuladığını açıqlayıb. Bundan başqa, Peskov Ermənistan baş naziri Nikol Paşinyanın sülhməramlıların Qarabağdakı fəaliyyəti ilə bağlı tənqidi fikirlərini də və ya fikirlərinə də münasibət bildirib. O, Ermənistanla mövcud olan sıx əlaqələr İrəvanın Qarabağdakı Rusiya sülhməramlılarının işi ilə bağlı suallarını aydınlaşdırmağa kömək eləyir, deyə bildirib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycanlı və Ermənistanlı həmkarları ilə Qarabağdakı vəziyyətə görə sıx əlaqədə olduğunu açıqlayıb. Açıqlamada bildirilib ki, Rusiya Qarabağdakı gərginlikdən dolayı çox narahatdır. Ermənistan isə Azərbaycanın qalan əraziləri ilə Naxçıvanın əlaqəsini bu gün də təmin eləməyə hazırdır. Bu barədə Ermənistan baş naziri Nikol Paşinyan hökumətin bu gün keçirilən iclasında deyib. O, Qarabağın sülhməramlıların müvəqqəti nəzarəti altında olan hissəsində Ermənistan hərbçilərinin olmadığını əlavə edib. Paşinyan bölgədəki Rusiya sülhməramlı kontingentinin fəaliyyətinin müəyyən suallar doğurduğunu da əlavə edib. Əvvəlcə elə gəlin dünənki erməni təxribatından danışaq, eyni zamanda Nikol Paşinyanın bugünkü açıqlamalarını bir müzakirə eləyək. Məsələ ilə bağlı hərbi ekspert İbrahim Rüstəmli ilə birbaşa bağlantıda müzakirəmiz olacaq. İbrahim bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Azərbaycan ərazilərində qalan qeyri-qanuni erməni hərbi birləşmələrinin dünənki təxribatı və cavab olaraq Azərbaycan ordusunun qisas adlı antiterror əməliyyatı dünən artıq ermənilər növbəti dəfə öz cavablarını aldılar hərbi baxımdan. Bundan sonraki mərhələdə erməni silahlı birləşmələrindən, eyni zamanda bu istiqamətdə əmr verən şəxslərdən hansı davranışı gözləyəcəyik və ya gözləyək? Təşəkkür edirəm. Qisas əməliyyatından bir neçə gün öncə Azərbaycan prezidenti ermənilərə yönəlmiş, daha doğrusu Azərbaycan ərazilərində Qarabağda baş vermiş hadisələrlə bağlı, yəni erməni silahlıların törətdiyi təxribatlarla bağlı bəyanatı da olmuşdu. Cənab prezidentimiz öz bəyanatında xüsusi vurğulamışdı ki, tərəfli razılaşmaya görə Ermənistana aid silahlı dəstələrin hamısı bir mənalı şəkildə Azərbaycanın ərazisindən, yəni Qarabağdan çıxarılmalıdır. Təbii ki, bir ölkə başçısı səviyyəsində verilmiş bu bəyanat sıradan aid bir bəyanat deyildi və çox ciddi mesaj idi həm Ermənistana, həm də üçtərəfli razılaşmada əsas tərəf kimi iştirak edən Rusiyaya yönəlmiş. Ancaq çox təəssüf ki, Ermənistan tərəfi Azərbaycan prezidentinin bu bəyanatını layiqincə dəyərləndirmədi və məlum təxribatlara bir daha əl atdı. Nəticədə də Azərbaycan tərəfi artıq çıxılmaz vəziyyətdə qalaraq antiterror əməliyyatı həyata keçirdi. Onu da xüsusi vurğulamaq istəyirəm ki, bu cür terror hadisələri xüsusilə Ermənistan lobisi, revanşistlər tərəfindən dəstəklənən qanuna zidd əməllər indiyə kimi də dəfələrlə təkrarlanıb və biz bundan xeyli əziyyət çəkmişik. Ancaq buna baxmayaraq Ermənistan tərəfi nə üçtərəfli razılaşmanın şərtlərinə əməl edir, nə də Azərbaycan tərəfində ali səviyyədə verilmiş mesajlara adekvat cavablar verir. Təbii ki, belə olan halda Azərbaycan tərəfinin antiterror əməliyyatlarına başlamasından başqa çıxış yolu qalmır. Eyni zamanda biz tez-tez söhbətlərimizdə Rusiya sülhməramlıları haqqında danışırıq. Onların fəaliyyətlərini bu və ya digər baxış bucaqları altında müzakirə edirik. Təəssüflər olsun ki, Azərbaycan tərəfinin Rusiya sülhməramlıları ilə bağlı ümidləri heç də həmişə özünü doğrultmuyor. Biz dəfələrlə Rusiya sülhməramlılarını tərəf kimi görmüşük. Rusiya sülhməramlılarının Azərbaycan ərazilərində yerləşən erməni şovinist qüvvələrini, terrorçuları dəstəkləməsi heç kimə sirr deyil. Arayik Arutunyanla sülhməramlıların komandanının çox mehribancasına, belə demək mümkünsə, qucaqlaşaraq
görüşmesi ve aynı zamanda İravan'dan Azerbaycan arazisine daxil olan yüklerin, maşınların ciddi yoklanmaması ve bu maşınlar vasıtasıyla silah sursatın taşınması vs. velahır. Heç bir fakt Azerbaycan tarafı için sir değil ve mən elə gəlir ki, Rusya sülh məramları da bunu çok yaxşı İbrahim bilir. Bey. Təəssüf ki, İbrahim Bey, burada başka bir sualı ünvanlamak istedim. Çünkü vaxtımız o kadar çok değil. Azerbaycan'ın dünenki qisas əməliyyatından sonra nəzarətə götürdüğü bir sıra yüksəklikler var. Sarıbaba ve diğer yüksəkliyin veya yüksəkliklerin adını çekə bilərik. Çok vaxtımız yoxdur. Maksimum 2-3 dəqiqə ərzində bu nəzarətə götürülən yüksəkliklerin əhəmiyyəti bizim için ne kadar vacibdir. Gəlin bu barədə də tamaşaçılara danışaq. Çünkü ki, bu istiqamette gelen bir xeyli suallar var tamaşaçılar tarafından. Teşekkür ederim. Çok vacib bir meseleye toxundunuz. Bilirsiniz, bu bizim bu antiterror əməliyyatımız da ilk növbədə Ermənistana yönelik siyasi bir mesajdır. Baxmayaraq ki, bu hərbi əməliyyat. Bu mesajın arkasında Azərbaycanın ərazi bütövlüyü, Azərbaycanın dövləti və milli maraqları dayanır. Azərbaycan dövləti öz milli maraqlarının təmin olunmasında bundan da qətiyyətli addımlar atacaq və özünün, öz sərhədi çərçivəsində toxunulmazlığını, təhlükəsizliyini təmin etmək üçün bu antiterror əməliyyatlarını gələcəkdə, əgər belə davam edərsə, daha da genişləndirəcəkdir. Təbii ki, o yüksəkliklərin əldə olunması Azərbaycana taktiki və strateji baxımından çox böyük üstünlük verir. Birinci, Azərbaycan antiterror əməliyyatıyla heç də geri çəkilməyəcəyini və özünün dövləti prinsiplərini sona dək qoruyacağını və bir dövlət bir xalq olaraq öz xarakterini nümayiş etdirəcəyini Ermənistan tərəfinə bəyan edir, göstərir əyani şəkildə. Yəni bu ilk növbədə siyasi bir mesajdır, baxmayaraq ki, söhbət hərbi əməliyyatlardan gedir. İkincisi, bu cür yüksəkliklərin Azərbaycan silahlı qüvvələri tərəfindən düşməndən alınması, yaxud o ərazilərdə Azərbaycan silahlı qüvvələrinin mövqeyi tutması və öz mövqelərini möhkəmləndirməsi Azərbaycanın həm də hərbi üstünlüyüdür. Azərbaycanın həm də bu məsələdə daha prinsipial bir mövqe tutduğunun göstəricisidir. Təbii ki, bu həm də hərbi baxımdan yanaşsaq, strateji və taktiki cəhətdən bizim üstünlüyümüzdür və biz bu üstünlüyü sona dək qoruyacaq. Təbii ki, bu bəyanada Azərbaycan rəsmilərinin, xüsusilə Müdafiə Nazirliyi rəhbərliyinin verdiyi bəyanatı da xüsusi qeyd eləmək istəyirəm. Bu bəyanatda vurğulanmışdı ki, əgər Ermənistan tərəfi üç tərəfli razılaşmanın şərtlərinə əməl etməzsə, özünün Azərbaycan silahlı qüvvələrinə və Azərbaycanın ərazi bütövlüyünə qarşı yönəlik təxribatlarını davam edərsə, Azərbaycan antiterror əməliyyatlarını daha da genişləndirə və erməni silahlarını son nəfərinə dək öz ərazisindən çıxara bilər. Bey, çox sağ olun. Təşəkkür edirik sizə. Vaxt ayırdınız və suallarımızı cavablandırdınız. Hərbi ekspert İbrahim Rüstəmli birbaşa bağlantıda ermənilərin dünənki təxribatı və Azərbaycan ordusunun qisas əməliyyatı ilə bağlı bizim suallara cavab verdi.